Füzulidə mənim göstərişimlə beynəlxalq aeroport tikiləcəkdir. Artıq göstəriş verildi. İndi yerlər seçilir. Minalardan təmizləmə işləri aparılacaqdır. Mən göstəriş vermişəm. Bu il Füzulidə beynəlxalq havalimanı yaradılmalıdır. Hər halda uçuş enməz olağı istifadə verilməlidir və oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtı ilə Sovet dövründə Şuşaya getmək üçün ya gərək Xankəndidən gedəydin, ya da ki Laçın dəhlizi üzrə. İndi isə biz yeni yol açırıq. Əlbəttə o yollarda var və bizim vətəndaşlar bugün orada təmir bərpa işlərini aparanlar da bu yollardan istifadə edir. Ağdam, Xankəndi, Şuşa yolu və Laçın dəhlizi üzrə, yəni bu yollar bizim üçün açıqdır. Biz ora getməliyik, gəlməliyik, nə vaxt istəsək və elə də olacaq.